təzədən kamizədən keçməliyəm. Mən yenə deyirəm, üstündən haradasa 26 ildir, nə qədərdir keçir. 26 ildən sonra mən daha kamizə getməyin nə adı var? Kanalımıza müraciət edən İsmayıllı rayon sakini Aydın Məmmədov bildirir ki, 1992-ci ildə Qarabağ uğrunda gedən döyüşlərdə iştirak edib və 1994-cü ildə yaralanıb. Lakin ona veteran adı verilmir. Bununla bağlı aidiyyat orqanlara müraciət etsə də, ona 1994-cü ildən sonra döyüşlərdə iştirak etmədiyindən veteran adı verilə bilməyəcəyi qeyd edilib. Şikayətçi əlavə edir ki, onun işini sabiq baş prokuror Zakir Qaralova yönləndirib və prokurorluqdan ona məsələnin araşdırıldığı bildirilib. 2014-cü ildə həkim kontrolundan keçərkən ondan veteran adı almaqdan ötürü veriləcək olan kağız üçün 2000 manat pul istənilib. Vətəndaş verməkdən imtina etdikdə isə həkim kağızı mühürləməyib. Mən 1992-ci ildə hərbi xidmətə getmişəm. 1994-cü ildə yaralanmışam. Xidmət elədiyim yerlər Ağdam olub, bir də Kəlbəcərin Murovu. Yaralandığım yeri isə donvurma, bir də yaralanma yeri Kəlbəcər olub. Kəlbəcərin Yanşaq kəndində yaralanmışam. Ondan sonra 94-cü ildə yaralanandan sonra bir ayda Gəncə Qospitalından İsmail rayonunun balinsiyasında müalicə almağa bıraxılmışam. Müalicədən sonra İsmail rayon komissarlığına gedib müraciət elədim ki, məni hansısa bir hissəyə göndərsin. O da göndərmədi, dedi mənlik deyil. Mən səni 18 yaşına qədər göndərə bilərdim. İndi hara gedirsən, get. Mənim də hissəm dağıldığına görə heç bir yerə gedə bilmədim. Mən özüm gedməkdən ötürü, belə deyək də, bir ucu Bakı, Səlyan, Gəncə, Neftçala, Lənkəran, Pirüşkül, mən bunların hamısını gəzməli idim ki, məni hara qəbul edir. Mənim də o maddi imkanım olmadığına görə heç ara gedə bilmədim, qaldım. Ondan sonra dəfələrlə Müdafiə Nazirliyinə məktub yazdım. Ondan sonra 3 dəfə prezident aparatında oldum. 3 dəfə də Nazirlər Kabinetində oldum. Ondan sonra 2 dəfə Müdafiə Nazirliyinin bu veteran və əlilli verən idarəsində oldum. Mənə dedilər ki, yaralanma sənədləri, bəzi sənədləri notariat qaydada göndər, baxılacaq. Mən də 2 dəfə notariat qaydada sənədlərimi göndərdim. Onların da mənə cavabı bu oldu ki, mən 1994-cü ildən sonra xidmətim yoxdur deyənə mənə veteranlıq verilmir. Ondan sonra, səhv eləmirəmsə, ondan sonra deyəndə, yəni ondan qabaqda 2014 idi ya da 15 ili baralarda bir zülümlə Müdafiə Nazirliyindən yaralanma sənədini təsdiqləyəndən sonra qospitalın sənədi ilə uyğun gəldiyini Müdafiə Nazirliyi təsdiqləmişdi. Onu ilə getdi tək deyilən yerə, oradan da məndən həkim 2000 pul istədi ki, hə, nə olsun ki, yaralanma var, donvurma var, hamısı düzdür, 2000 pulumu ver, peçat vurum. Mən də vermədim, o da sağlam kimi yazdı. Ondan sonra prezident aparatında mən şikayət eləyəndə ki, belə-belə o şikayətim əsasında mənim şikayətim getdi, keçmiş Zakir Qaralova, baş prokurora. Oradan da balaca bir bildiriş gəldi ki, güya ki, şikayətim araşdırılır. Ondan da bir xəbər ətər çıxmadı indiyə qədər. Güya ki, məni Sosial Müdafiə Nazirliyinə ünvanlayırdılar. Mən onu bilirəm ki, Müdafiə Nazirliyinin əli ilə mən pensiya almalıyam.
onlar mənə qrupa verməndən sonra Sosial Müdafiə Nazirliyi mənə qrupa verən deyil, nə də pensiya verən deyil. Ondan sonra mən dəfələrlə yenə də məktubda yazdım, xeyri yoxdur. Mənə bu axırıncı səfər məktub yazandan sonra prezident aparatına yazmışdım, prezidentə. Cavab gəldi ki, təzədən komissiyadan keçməliyəm. Mən yenə deyirəm, üstündən haradasa 26 ildir, nə qədər də keçir. 26 ildən sonra mən daha komissiyaya getməyin nə adı var? Əlimdə bütün sənədlərim var, amma sənədlərimə baxan yoxdur, öz başınalıqdır. Mən bilmirəm bu... Öz başlanıqları, bu rüşvət xorluqları niyə eləyirlər, nə üçün eləyirlər? Mən də bu Azərbaycan vətəndaşıyam da, mən də bu Azərbaycan torpağı üçün vuruşmuşam. Mən vuruşanda, orada canımı qoyanda, qanımı qoyanda, yenə təkrar deyirəm, bəzi məmurların balaları heç Qarabağ üzü görməyib. Bəzi milyonerlərin evladları Qarabağ üzü görməyib. Amma əlilliyi də aldılar, veteranlıq da aldılar. Hər bir şey, qolu da yerində, qıçı da yerində, altında maşını, evi, eşi. Nətər olur ki, onlara düşür, mənə düşmür. Bütün sənədlərim əlimdə ola-ola, mənə heç nə düşmür. Sizdən xahiş edirəm ki, bunu artıq dərəcədə xahiş edirəm. Mənim tapdalanmış haqlarımı qaytarsınlar. Mən haqlarımı istəyirəm. Mən nə erməni vətəndaşı deyiləm, nə də ki, Ermənistan torpağı üçün vırışmamışam. Mən öz torpağım üçün vuruşmuşam, öz Azərbaycan torpağı üçün vuruşmuşam, mən də bu torpağın vətəndaşıyam. Mənim bu torpağı qorumağa haqqım olduğu kimi, borcum olduğu kimi, mənim anladığımdan belədir ki, vətənin də haqqı, borcu odur ki, məni qorusun, mənim hüquqlarımı təmin eləsin, mənim çatan... Nətəriyələr haqqımı mənə qaytarsın. Bundan başqa mən heç nə daha deyə bilmirəm. Qaldı ki, mənim, yəni deyirəm, nə bir mərfətdə evim yoxdur. Əgər lazım gələrsə, lab gəlib evimi də çəkə bilərsiniz, şəraitimi də çəkə bilərsiniz ki, mənim heç bir mərfətdə nə şəraitim yoxdur, nə işim yoxdur, nə gücüm yoxdur, nə maşınım, nə pulum, nə evim ki, aparıb ki, məsələ, rüşvət verəm, fiktivini sənəd alam. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını və ona haqqı olan adın verilməsini xahiş edir. Artıq dərəcədə xahiş edirəm ki, məni... Nətərdilər, ümitsiz vəziyyətdə qoymayın. Nə qədər vətəndaşlar, məni kimi, bəlkə də çoxlar var ki, vuruşub, qalıb küçələrdə, veteranlığını da ala bilmir, heç harada əli çatmır.